1996-cı ildə məndən böyük qardaşlarım idmanla məşğul olurdu. İdmanın karate növü, boks növü, güləş növü. Mən də birinci idmana karate ilə başlamışam. Sonra Mike Tyson olan marağım mən boksla məşğul olmağa daha çox istədim. Və böyük qardaşım mən apardı Əməkdar Məscidi Nərman Abdullayevin yanına. Və ondan sonra boksla məşğul olmağa başladım. Boksla məşğul olduğum dövrdən 96-2007-ci ilə kimi Azərbaycan daxili və beynəlxalq turnirlərdə bir çox yarışlarda nailiyyətlər əldə eləmişəm. Həm məktəb vaxtı, həm universitet vaxtı. Sonra 2015-ci ildən Budo Federasiyasından əməkdaşlığa başlamışam. Həm məşqçi kimi, həm idmançı kimi. Birinci dünya çempionatı Türkiyədə, Antalya şəhərində olmuşdu 2015-ci ildə. Ondan sonra, oradan qayıtdıqdan sonra Faiq müəllimlə, Budo Federasiyasının prezidenti Faiq müəllimlə əməkdaşlıq elədim. Hal-hazırda da Budo Federasiyasında həm idmançı kimi, həm də yığma komandanın baş məşqçisi kimi fəaliyyət göstərirəm. Ən maraqlı olan döyüşlərdən təbii ki, dünya kəməridir. Çünki bir çox yarışlarda medal, diplom alırsınız. Yəni, udduqca hansısa, məsəl üçün, olsun Bakı çempionatı olsun, dünya çempionatı olsun, Avropa çempionatı. Amma kəmər bir başqa. Həmi profesional olduğu üçün maraqlı olur. Yəni, döyüşlərdə ən yadda qalan döyüşüm dünya kəməri olur. 25 ildə idmanın içindəyəm. Yəni, elə bir şeylə rastlaşmamışam. Yəni, əgər mən hazırlaşıramsa, özümü hazır hiss eləyirəmsə, o yarışa çıxıram. Yox, mən ona arxain deyiləmsə, o yarışa çıxmaram. Yəni, ona görə fikirləşməmişəm ki, rəqib məndən çox-çox güclüdür. Təbii ki, rəqibi zəif bilmək olmaz. Döyüşdür, döyüşdə hər şey ola bilir. Çünki bir anlıq bir səhlənkarlıq, yəni insanın nakaut olmağına, nakdant olmağına səbəb ola bilir. Yəni, döyüşlərə ciddi yanaşmışıq, belə deyək. 2006-cı ildə əlimdən çox ciddi travma almışdım. O travma nəticəsində bir müddət idmandan uzaqlaşdım. Barmaqlarımda ciddi qırıqlar var idi. Sonra axırıncı Respublikanı vuruşduqdan sonra hərbi xidmətə yola düşdüm. Hərbi xidmətdə silahsız özünü müdafiə idman növündən keçirilən yarışda çempion oldum. Qayıtdıqdan sonra əlimdəki zədəyə görə boksda sırf əllər istifadə olunduğu üçün qərara gəldim ki, həm əyaq, həm əl, əlimdə yəni ağrılar verərsə, ayaqla zərbələr işləməyə. Ona görə bu da free contact qaydası üzrə məşqlərimə davam elədim. Məndə idman boksdan başladığı üçün, boksun məktəbi idmanla məşğul olanlar çox gözəl bilir ki, həmi kickboksa, həmi muay thai olsun, həmi budonun free contact qaydası olsun. Boksun məktəbi çox güclü olur. Yəni, əllər daha yaxşı olur, müdafiəni daha yaxşı bacarırsan. Mən ayaqların üzərində bir müddət işlədikdən sonra yəni, elə də mənə çətin olmadı. Çünki neçə illik əl təcrübəm var idi, döyüş təcrübəm var idi, ring təcrübəm var idi. Ona görə yəni, free contact qaydasını döyüşdükdə mənə rahat olurdu. İdmanla məşğul olan və yaxşı bir formada qalmasını istəyən qidaya çox vacibdir ki, diqqət eləsin. Bunların içində çəkiyə görə dəyişir. Yəni, çəkisi çox olan adamlar biraz daha çox karbohidratdan uzaq olmalıdır. Sonra yağlı yeməklərdən uzaq olmalıdır, şirniyyatdan uzaq olmalıdır. Çəkisi havası olan adamlar da yenə də diqqətli olmalıdır. Əsasən, özül aldan istifadə eləmək lazımdır. Belə ümumiyyətlə, yəni yemək idmanda necə ki idman insan həyatında bir vacib bir, əgər yarışı döyüşən idmançı üçün vacibdirsə, qidalanma da o qədər vacibdir.
Bir idmançı kimi, bir məşqçi kimi hər zaman öz tələbələrimə dediyim sözü olur ki, səbirli və iradəli olmaq lazımdır. Çünki təzə idmana başlayanlar hər zaman elə fikirləşir ki, zala girdim, başlayacağım mən hansısa bir quruşanı yumruqlamağa ya kimdənsə döyüşəcəm. Yox, elə deyil. Bir zərbənin üstündə bir neçə vaxt elə olur ki, ayla işləyirsən ki, onundan nəsə bir yaxşı bir atmağı bacarasan. Ona görə onun üçün səbir lazımdır. Səbirlə yanaşsan və iradən möhkəm olsa, yaxşı uğurlar əldə etmək mümkündür. Bu da bir çox idman növləri var. Bu da döyüş yolu deməkdir. Bir çox tərkibində bir çox idman növü var. Onların içində hal-hazırda mənim baş məşqçi olduğum free contact qaydası üzrə free contact əl-ayaq idman növüdür. O bizim həm sağlamlığımız üçün deyək, həm özümüzü müdafiə eləməyimiz üçün, həm vətəndə bizim bilirsiniz ki, 20% torpaqlarımız işğal altındaydı. Onun üçün hər zaman formada olmaq lazım idi, döyüşə hazır olmaq lazım idi. Çox şükür ki, bugünkü gün torpaqlarımızı qaytardıq. Burada idmançılarımızın da böyük rolu var. Yəni, əl-ayaq insanın bir əlində bir zədə olursa, ayaqla, ayağında zədə olursa, əlinlə. Yəni, özünü müdafiə eləmək üçün yaxşı bir idman növüdür. Bildiyiniz kimi, Azərbaycan ümumiyyətlə dünyada idman ölkəsi kimi tanınır. Azərbaycanda idmana diqqət qayğı çoxdur. Yəni, gənclərimiz də Azərbaycanda göstərilən diqqət qayğını görürlər. Demək olar ki, əksər cavanlar, əksər uşaqlar hamısı istəyir ki, idmanla məşğul olsunlar. Onlar da nailiyyətlər əldə eləsinlər, onlar da dövlət tərəfindən qayğı görsünlər. Hal-hazırda tələbələrimdən Avropa dünya çempionu olanlar var, dünya kəmərin sahibi olanlar var. Bunlardan həm qız tələbəm var, həm oğlan tələbəm var. İbrahim Məmmədov Avropa dünya çempionudur, dünya kəmərin sahibidir. Aysu Devrişova dünya kubokunun sahibidir. Yaşı az olmaqına baxmayaraq bir çox nailiyyətlər əldə edib. Abbas Qulu Hümbətov Avropa dünya çempionudur. Yəni onlar hal-hazırda idman ustasıdırlar. Bugünkü cavanlardan çox çayçılarda çox vaxtlarını keçirtməsinlər. Hansısa bir boş vaxtları olduğu zaman həm idmanla məşğul olsunlar. İdmanla məşğul ola bilmirlərsə, ən azından təmiz havada çıxıb yürüyüş edə bilərlər. Yəni, içki, sigaret, bunlardan uzaq olub sağlam yaşamaq, sağlam düşünmək daha vacibdir.